Xoş gördük hər birinizi, əziz tamaşaçılar. Bu gün də sizin səhət verilişi evlərinizin qonağıdır. Bu gün də sizi hər zaman olduğu kimi maraqlı mövzuları ilə sizin qarşınızdayıq. Mövzu ilə bağlı bizə məlumat verəcək həkimimiz, İmplantdent Klinikasının baş həkimi, Azərbaycan İmplantoloq Cəmiyyətinin sədri Cabbar Həsanovdur. Xoş gəlmisiniz, doktor. Xoş gördük sizi. Xoş gördük. Əziz tamaşaçılar, canlı efirimizə qoşulmaq istəyirsinizsə 012 510 3806 nömrəsinə əlaqə saxlayaraq həkimimizə sizi maraqlandıran hər hansı bir sualı ünvanlandıra bilərsiniz. Doktor, istərdim sizə ilk sualımı ünvanlandırım. Diş implantları nədir və üstünlükləri nədən ibarətdir? Bununla haqqında bizə ətraflı məlumat verərsiniz. Çox sağ olun, maraqlı sualdır, amma çox geniş bir mövzudur. Diş implantları bugün stomatologiyamızda özünə o qədər mühüm bir yer eləyib ki, bunlardan çox uzun-uzun danışmaq olar belə. Təbii ki, faydalarından. İllər əvvələ qayıtsaq, hər kəsin də bildiyi kimi, biz dişlərimizi itirəndə həkimlər bizə hər zaman qonşu dişləri yonmaq və körpü düzəltmək tövsiyə edirdi. Və ya dişlər tamamilə itiriləndə artıq bizə çıxan protezlər təhlif olunurdu. Amma günümüzdə artıq dəyişdi stomatologiya, implantlar gəldi və bu implantların gəlişi də o qədər yeni deyil. Bu implantların minlərlə il yaşı var. Hətta bu arxeoloji qazıntılarda belə çənələrdə implantlar çıxır. 1000 il əvvəlin, 2000 il əvvəlin arxeoloji qazıntılardan tapılmış çənələrdə belə implantlar var. Və o zamandan bu zamana zaman-zaman inkişaf edib, günümüzə qədər çox mükəmməl bir sistem halına gəlib. Təbii ki, diş implantları, bitirilmiş dişləri bərpa eləmək üçün bir dayaq rolunu oynayır. Və bunlar da əsasən titanlardan olur, titan materialdan olur, titan və ya onun xəltələrindən olur. Hərdən insanlar düşünür ki, bu orqanizmə yerdilmiş yad cisimdir. Amma bu bioloji passivasiya olunmuş, elektrokimyəvi polirovka olunmuş və heç bir reaksiya yaratmayan bir materialdır. Əvvəla, titan özü orqanizmə ən yaxın metaldır. Və bu, dediyim kimi, bu min illərdən bəri süzülüb gəlib bu. Min illərin təcrübəsindən keçib və zaman-zaman bu implant materiallarda dəyişib. Qızıldan, gümüşdən, xrom-kobaltdan və digər maqnezium qarışıqlarından, axır vaxtlar zirkoniumdan çoxlu-çoxlu materiallar və onların qarışığı xəltələri istifadə olunub. Təbii ki, bu zaman bir ələkdir, süzülüb, ələnib, büyünə ən geniş istifadə olunan titan membranlardır. Ona görə bunlar geniş istifadə olunur ki, orqanizmdə sümük titana daha yaxşı inteqrasiya eləyir. Daha yaxşı sümük hüceyrələri implantın, titan membran, titan implantlarının üzərinə oturur. Və bu səbəbdən titan artıq dünya implant istehsalında birinci yeri tutur və ən geniş yayılmışıdır. Əslində elə bəlkə də 99% bugünkü implantlarımız titandan ibarətdir. Və dediyim kimi, bu bioloji bir passiv materialdır. Daha doğrusu, bioloji olaraq passivləşdirilir implantlar və orqanizmdə heç bir reaksiya yaratmır. Sadəcə, orqanizmdə bir yer tutur və sümük hüceyrələri onun üzərinə oturur, birləşir və çox möhkəm bir hala gəlir. Bu səbəbdən də ağzımızdakı implantlar 15 il, 20 il, 30 il, 40 il belə yaşayan implantlar var. Yəni, bildiyimiz kimi öz dişlərimiz elə heç 40 il qalırmı, qalmırmı və implantlar çox etibarlıdır, dözümlüdür, dişləri əvəz edir. Və biraz əvvəl dediyim kimi, yəni illər əvvəl bir diş çıxanda qonşu dişlər yonulurdu. Qonşu dişlər yonulurdu, o yüzdən də biz bir dişi bərpa eləmək üçün iki dişi zədələnmiş olurduq. Amma bugün deyil belə, yəni təbii ki. Bir diş itirilibsə, bir dənə implant bağlanılır və üzərinə bir diş qoyulur. Və ya çoxlu belə halları misal gətirmək olar. Mən hərdən bizim çoxlu bu işin tədrisi ilə də məşğulam mən. Kursantlarımız olur, həkimlər gəlir, bizim klinikada bunu öyrənir. Və hərdən onlara belə bir sual verirəm ki, məsələn, bir gənc qız arxada iki dənə dişini itiribsə, siz ona nə təhlif eləyərsiniz? Yəni, vəziyyətin ayrı bir çıxış yolu yoxdur. Bugünkü stomatologiyanın gözü ilə baxanda. Orada təbii ki, bir şeylər təhlif eləyirdik əvvəlki illərdə. Məsələn, çıxan protez təhlif edirdik. Hansı gənc qız çıxan protez gəzdirər iki dişə görə? Və ya iki dənə ön dişin yonulub, iki də arxa dişin onun asılmasını təhlif edirdik. Amma bu da heç yaxşı usul deyil. Çünki asma dişlər normal dişləri sıradan çıxarır, qırır.
testə sementdən çıxır və o sağlam dişlər ki, hansı ki qonulub, onlar da itirilir. Və o səbəbdən bu konstruksiyalar heç uyğun deyildi, amma bəzən insanlar məcburiyyət üzündən bunu eləyirdi. Amma indi heç bir fərqi yoxdur, harada diş itirilib, arxada olsun, ən sonunda olsun və itirilmiş dişin yerinə implant qoyulur, sağlam dişlər yonulmur, qorunub saxlanılır. Və bəzən insanlar o dişləri yonulmasın deyə heç diş düzəltdirmirdilər. Amma bu da vəziyyəti daha da ağırlaşdırırdı. Əgər məsələn deyək, alt çənədə dişlər çıxarılıbsa, üst çənədəki dişlər yavaş-yavaş aşağı düşməyə başlayır. Çünki daima hər bir diş daima öz qarşısında dişin qarşısındakı təzyiqini hiss eləyir. Dişlər qarşı-qarşıya gəlir və antagonist deyirik biz buna. Və bir-birini sıxır. Sabah bu qarşı diş olmayanda, məsələn alt diş olmayanda üç diş aşağı sallana-sallana gəlir. Və artıq okluziyanı pozur, çənənin hərəkətlərini pozur. Alt çəniyə dəyənə qədər bəzən belə uzanır. Görürsünüz, dişsiz qalmaq belə digər bir problem yaradır. O yüzdən implantlar bugün çıxarılmış dişlərimizi mükəmməl bir formada əvəzləyir və heç bir problem yaratmır. Uzun illər, dediyim kimi, 15 il, 20 il, 30 il, 40 il, təbii ki, bu insanın sağlamlığından da asılıdır. İmplant keyfiyyətindən də asılıdır. Və uzun illər heç bir zərər vermədən, heç bir orqanizmdə dəyişiklik yaratmadan qulluq edir bizlərə. Əziz tamaşaçılar, Cabbar doktorla əlaqə saxlamaq istəyirsinizsə 012 440 46 96 050 322 82 52 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Əgər efirimizə qoşulmaq istəyirsinizsə 012 510 3806 nömrəsinə əlaqə saxlayaraq istədiyiniz hər hansı bir sualı doktorumuza ünvanlandıra bilərsiniz. Doktor, implantların növləri haqqında istərdim danışaq, ətraflı məlumat verək tamaşaçılarımıza. Deməli, keyfiyyət baxımından fərqləri varmı? Təbii, bilirsiniz, dünyada təxminən deyirlər ki, 2000 adda implant var. Diş implantlarından söhbət gedir sözsüz yalnız. Və bu da müxtəlif ölkələrdə istehsal olunur, müxtəlif materiallardan istehsal olunur. Hər kəsin, o istehsalçıların hər kəsin fantaziyasına uyğun, hər birinin fərqli dizaynı var. Bunun deyək ki, pasiv yivlisi var, aqressiv yivlisi var, xarici quruluş formasına görə dəyişiklik formalarda olur. Ölçü fərqləri var. O səbəbdən sözsüz ki, implantlar fərqlənir. Və implantların sümü ilə birləşməsini ən yaxşı təmin edən implant səhtinin işlənməsidir. Normalda belə, səhti işlənməmiş implantlar belə, yəni illər əvvəl bunlar tətbiq olunurdu və onlar sümü ilə birləşirdi. Amma dediyim kimi, zaman keçdikcə sözsüz ki, bir çox elmi araşdırmalar var, təcrübələr var və implantların üzərini müxtəlif cür abrobot gəlirlər, işlənmələri var. Və bu da məqsəd implantın səhtində kələkötürlük yaratmaqdır, çorluqlar yaratmaqdır. Bunu hərdən bənzədirlər, çox narın qumu tam düzəltsəz və üstünə yağış yağsa, orada belə batıqlar, yağışın izləri qalır, damcıların izləri qalacaq. Ona bənzədirlər ki, sümük də hüceyrələri də o çorlara oturur və sahə artır. Yəni, hamar səht bəlli bir sahəsi var, amma biz bunu çoxlu girintili çıxıntılı etsək, səht artmış olacaq və sümü ilə implantın kontakt səhti artmış olacaq. Və bu implantın, mən hərdən deyirəm ki, bir titaniumdan olan bir metalı implanta çevirən əslində elə bu səhti abrobotkasıdır. Onu kənədə tutan, uzun illər stabilliyini təmin edən bu səhtin abrobotkasıdır. Bunun da fərqli üsulları var. Fərqli səhd işləmələri var. Təbii ki, bu da bəziləri patentlidir, bəziləri artıq patent dövrünü bitirib sərbəstdir və bunun da işləməsindən asılı olaraq günümüzdə SLA səhdlər daha çox işlənir, SLA aktiv səhdlər var və bu səhdlərə görə də implant keyfiyyəti təyin olunur. Yəni, implantın sümüklə birləşmə faizi yüksəlir. Bundan fərqli olaraq implantlar adətən iki hissədən ibarət olur. Adətən və bir hissəsi, birinci hissəsi sümük daxili hissəsidir, sümüğün içərisində qalır. Bundan sonraki ikinci hissə, məsələn, abatmen dediyimiz hissə implantın üzərinə bağlanır və bu implant-abatmen birləşməsi fərqli yönləndir. Burada da yəni, çox dəqiq birləşmələr var.
bəzilərində deyək ki, altı bucaqla birləşir, bəzilərində altı bucaq vint birləşir, bəzilərində konus altı bucaq və vint var, yəni daha etibarlıdır. Nəzərə alsaq ki, implantın diametri ölçüləri 3, 3.5, 4, 4.5 mm daha çox bu arada istifadə olunur bu implantlar və 4 mm-lik bir implantın içərisində bir konus yaratmaq, bir abatmin onun içərisində keçsin, abatmentin də içərisindən bir vint keçib, yəni söhbət 3-4 mm-dən gedir və görün nə qədər detal var. Və bu detallar da o qədər mükəmməl istehsal olunmalıdır ki, əyilməsin, qırılmasın və s. Bu dediyim, bu sistemlər ağızda 20 il, 30 il işləyir belə əyilmir, qırılmır. Hansı ki, biz bu qədər illər ərzində milyonlarla çeynəmə hərəkət edirik, milyonlarla dəfə çənələr bir-birinə dəyir. Sərt şeylər yeyirik, yumuşaq şeylər yeyirik, danışanda belə dişlərimiz dil tərəfdən bir qüvvə alır, dodaq tərəfdən, dil tərəfdən bir qüvvə alır. Ona görə də bugün implantlarımız çox mükəmməldir, istehsal yəni çox dəqiqdir və bu dediyim bu şərtlər daxilində səhv işlənməsi və implant abatmin birləşməsi konstruksiyaları daxilində implantların keyfiyyətləri çox dəyişir. Və bugün Bakıda dünyanın ən mükəmməl implantları belə var, yəni Azərbaycan firmalar tərəfindən gətirilir və satılır və həkimlər tərəfindən təbii ki istifadə olunur. Doktor, üzr istəyirəm, bu müəyyən xəstəlikləri olan insanlar necə? Məsəl üçün, allergiyası olan, şəkər diabeti olan insanlara necə? Etmək olarmı? Şəkər məsələsi təbii ki, gündəmdə hər zaman durur. Dünya Səhiyyə Təşkilatının statistik məlumatına görə, biraz bu köhnə məlumat ola bilər, 6% insanlar. Amma mən eşitdiyimə görə bu faiz biraz da daha çoxalıb. Yəni, düşünün ki, hər 100 nəfərdən 6-sında bu xəstəlik var, biraz da çox ola bilir. Və bir də bu bizim pasiyentlər yuxarı yaş həddindədir. Yəni, bizə implant elədiyimiz insanlar adətən 20 yaşdan yuxarı insanlardır və şəkər xəstələri də elə bu yaşlardan sonra daha çox təsadüf olunur təbii ki. Az yaşlılarda bu şəkər çox nadir hallarda olur. Yəni, bizim işlədiyimiz kontingentdə daha çox rast gəlinir. Və o yüzdən biz bunlara fərdi yanaşırıq. Şəkər xəstələrinə implant olmaz deyə bir şey yoxdur. Bütün şəkər xəstələrinə belə implant eləyə bilərik. Amma fərdi yanaşım lazımdır. İlk öncə təbii ki, qaynar şəkərin miqdarını təyin edirik və bunun ağırlıq dərəcəsinə baxırıq. Yüngül formalarda heç bir tərəddüd eləmədən implant qoymaq olar. Amma bu şəkərin ağır formalarında təbii ki, onun bizim də əməliyyatın ağırlıq dərəcəsinə baxır. Sadəcə implantasiyadırsa, yenə rahatdır. Amma defektlər varsa, sümük köçürülməsi varsa, augmentasiya, yəni yeni sümük yaratma əməliyyatları varsa, burada məsələ biraz ciddiləşir. Yəni, biraz daha ciddi müayinələr lazımdır. Və biz həmin xəstənin öz həkimi ilə, endokrinoloqla danışırıq, müəyyən bir fikirlər alırıq. Və ya müəyyən bir müalicə etapları keçir xəstəmiz və bundan sonra təbii ki, onlara da implant eləyə bilirik. Əziz tamaşaçılar, Cabbar doktorla əlaqə saxlamaq istəyirsinizsə 012-440-4696 050-322-8252 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Əgər canlı efirimizə qoşulmaq istəyirsinizsə 012-510-3806 nömrəsindən istədiyiniz hər hansı bir sualınızı verə bilərsiniz. Doktor, istərdim implant haqqında daha bir sualınız. Yaş həddi varmı? Neçə yaşdan başlayır, neçə yaşda yəni ki, bu implantdan istifadə etmək olar? Normalda standart desək 18 yaşdan yuxarı. Yəni, bu 18 yaş o anlama gəlir ki, insan hər hansı bir fərddə böyümə və inkişaf prosesi bitibsə, artıq implant eləmək olar. 18 yaşdan aşağı yalnız individual olaraq yanaşma ilə implant eləmək olar. Bu da kimlərə tövsiyə oluna bilər? Bəzən uşaqlarda anadan gəlmə adenitiya olur, dişlər olmur. Bu zaman yəni xüsusi hallarda və xüsusi körpülərlə implantlar eləmək olar, kənəni inkişaf elətdirmək üçün. Amma bizim bildiyimiz standart dişlərin, itirilmiş dişlərin bərpası üçün olan implantasiya 18 yaşından yuxarı halda
ola bilər. Çünki 18 yaşına qədər bütün bədəndə inkişaf gedir, çənədə inkişaf gedir, dişlər böyüyür, dişlər çıxır, biraz çənə formalaşır, yerini dəyişir və az yaşında qoyulmuş implantlar sonrakı etaplarda yerini dəyişir və lazımsız yerdə ola bilər, uyğun olmayan yerdə ola bilər. Çənə böyüdüyü üçün, yerini dəyişdiyi üçün. Yuxarı yaş həddi, mən deyərdim ki, yoxdur. Bizim 85 və ondan üstündə xeyli pasiyentimiz var, çoxlu pasiyentlərimiz var. Və mən belə insanlara sevə-sevə implant edirəm. İnsanlarda yaşam həvəsi var, yaşam eşqi var. Və yaşlı bir adam insanlardır bunlar. Çox aktiv insanlardır. Sağlamlıqlarını da çox istəyirlər, dəyərləndirirlər. Və belə insanlara niyə implant eləməyək? Təbii, insanlar dişini itiribsə, implant eləyir. Sadəcə yenə də burada orqanizmə fərdi yanaşmaq lazımdır. İnsanın sağlamlıq dərəcəsi nə qədər yerindədir? Biz sümü üzərində işləyərkən, təbii, bir çox rentgen müayinələr var bunun üçün. Amma sonunda ən gözəli həkimin pasiyentin sümü ilə kontaktıdır. Biz işləyərkən sümüyü dəyərləndiririk və hiss edirik ki, burada sümüyün keyfiyyəti nə qədərdir. Təbii, yaşlı insanlarda bu biraz fərqli ola bilər və buna uyğun da biz öz müalicə planlarımızı müəyyən qədər dəyişə bilirik. Və məsələn, deyək ki, implantları çənəyə yerləşdirdikdən sonra, biraz əvvəl qeyd elədim, implantın çənə sümü ilə birləşməsi gedir. Və bu bir zaman alır, bəlli bir zaman alır. Bir aydan bu 6 aya qədər uzana bilər. Və yaşlı insanlarda sadəcə biz bu zamanı biraz daha uzun zamanlar götürürük. Burada da yenə fərdi yanaşımdır. Bəzən yaşlı insanlarda çox gözəl sümü olur, normal qan dövranı olur və biz onları normal vaxtında demiyorlar ki, implantlarımızı üzərinə dişləri qoyuruq. Gördüyünüz kimi, yəni yuxarı yaş həddi yox deyə bilirik. Qeyd elədiniz kimi, 18 yaşdan başlayaraq yaşam həvəsi nə qədər varsa, o qədər də var. Studiyamızda telefon zəngimiz var. İstəyərdən bir tamaşaçımızın sualını dinləyək. Eşidirik sizi, buyurun. Salam. Həkimi tanımlayıram. Mənim şəkərimdə var. Bir hepatit dillə, ne dillə, deyilə, deyilə, yandan. Bir həkim var, o hələ mağrını çürüyü də. Onu çəkdirmək zəd olar mı? Sonuncu sualı başa düşmədim. Diş ağrıyır, nə inir? Çəkdirə bilərmi? Dişi çəkdirə bilərmi? Şəkəri var, bir də hepatit D deyəsən təyin olunub pasiyentimizə. Təbii. Hepatit B-yə təbii ki, diqqət eləyin, ümumi sağlamlığınız üçün diqqət eləyin, həkimin tövsiyələrinə əməl eləyin. Amma implantasiyayla, diş implantasiyasının hepatitlərin elə bir əlaqəsi yoxdur. Siz istənilən vaxtı, istənilən sayda implant qoydura bilərsiniz hepatitlərə görə. Belə bir əks göstəriş filan deyil. Ağrıyan dişinizi tövsiyə edirəm ki, müalicə elətdirəsiniz. Hər ağrıyan dişi çıxartmayasınız. Amma həkim də qərar versə ki, doğrudan da o dişiniz çıxarılmalıdır, çıxarılması lazımdır. Çıxarda bilərsiniz. Yəqin ki, bu çıxarmağa soruşsunuz ki, şəkərə görə və ya hepatitə görə ki, bu çıxarmaq olar yoxsa yox. Yenə bunun bir əlaqəsi yoxdur. Eləyə bilərsiniz, dişi də çıxarda bilərsiniz. Qaldı şəkər məsələsi. Biraz əvvəllə şəkərdən danışdıq. Yəni, şəkər xəstəliyi implantasiya üçün bir əks göstəriş deyil. Eləyə bilərsiniz. Sadəcə, tək şəkər deyil, istənilən bir xəstəlikdə hər hansı bir pasiyentimizin digər ürək, böyrək, qaraciyər və s. problem, oynaq problemləri varsa, biz o sahəyə biraz diqqət edirik və ya biraz əlavə analizlər veririk və yoxluyuruq. Ehtiyac varsa, biraz əvvəl dediyim kimi, yenə öz həkiminə göndəririk, bir kurs müalicə almasını istəyirik və ya həkiminə məsləhətləşirik və implantlarımızı eləyirik. Qısası, siz dişinizi də çıxarda bilərsiniz, implant da qoya bilərsiniz, müalicə də elətdirə bilərsiniz dişinizi, sizdə bir problem yoxdur. Sadəcə həkim sizin, yetər ki, həkimə getdiyinizdə bu problemlərinizi həkimə deməyiniz lazımdır. İstərdim son olaraq belə bir sual. İmplant zamanı, yəni implant qoyduqdan sonra hər hansı bir fəsadı var mı? Bilirsiniz, yəni belə deyək, dünyada elə bir müalicə, elə bir texnologiya, elə bir
mexanikada, nə bilim, tikintidə filan da belə bir şey yoxdur ki, 100% hər şey düz olsun. Eyni şeylə bu tibbdə də var. Tibbin digər sahələrində və stomatologiyada da var. Məsələn, deyək ki, müalicə olunan bütün dişlər hər zamanda müalicəyə tabi olmaya bilər və ya müəyyən bir faizi müalicəyə tabi olmaya bilər. Çıxan dişin yerində belə ağırlaşma ola bilər, şiş ola bilər. Yəni, bunu bilirik. Hər kəs öz həyatından bilir. Və orqanizmdə aparılan hər hansı bir cərrahi əməliyyatın da müəyyən bir, təbii ki, uyğunsuzluğu ola bilir. Amma mən sizə deyim ki, məsələn, digər tibbi sahələrini kənara qoysaq, stomatoloji müalicələr və ya xəstəliklər və ya onların bərpası ilə müqayisə eləsək, implantasiya ən az ağırlaşması olan bir sahədir. Ən az. Və ən yüksək effektiv nəticə verən bir sahəsidir. Bildiyimiz kimi implantlar, məsələn, təbii dişlər belə deyək ki, kürüyə bilir, həssaslıq ola bilir filan. İmplant nə kürümür, nə bir həssaslıq olmur. Yalnız implant heç vaxt dəyişən bir şey deyil ki, implantın ətrafındakı diş əti və ya sümük dəyişə bilər. Bunun da səbəbi, hər zaman biz implantlarımızı, dişləri təhvil verəndə pasientlərimizə deyirik ki, ağız boşluğunun gigiyenası. Əgər insan öz dişlərinə normal qulluq eləyərsə, heç zaman bir problem olmayacaq. Amma təbii ki, qulluq eləməsə, istər təbii diş olsun, istər implant olsun, onun ətrafındakı diş ətlərində müəyyən bir zaman-zaman problemlər yaşana bilər. Belə bir səbəbdən, sual da verim. Çəkilən dişin yerinə necə implant qoymaq olarmı? Sözsüz, çəkilən dişlərin yerinə həmən implant qoymaq olar. Həmən qoymaq olar. Amma orada, yenə də burada bir fərdi yanaşma var. Təbii ki, rengen eləyirik, baxırıq. Diş ətlərinin vəziyyətinə baxırıq. Dişin ətraf toxumalarının vəziyyətinə baxırıq. Dişin kökündə, adətən kökün uc hissəsində biz apex deyirik. Orada bir dəyişiklik varmı, yoxmu? Kəskin iltihabı prosesi yoxdursa, dişdə ağrı yoxdursa, bunu eləyə bilərik. Əziz tamaşaçılar, verilişimizin qonağı İmplantdent Klinikasının baş həkimi, Azərbaycan İmplantoloq Cəmiyyətinin sədri Cabbar Həsənov idi. Çox sağ olun, doktor, məlumatınız üçün minnətdarıq sizə. Çox sağ olun. Sağ sizə də izləyicilərimiz, Daim Lider TV-də sizin səhət verilişinin hər zaman evinizin qonağı olmasını diləyirik. Sağ olun, sağlıqla qalın. Xoş gördük sizi, əziz tamaşaçılar. Sizin səhət yenə də sizin evlərinizdədir. Biz də tətildən sonra sizinlə mən ilk dəfə də görüşürəm. Sözün açığı biraz darıxmışdım tamaşaçılar üçün. Ona görə də bugün yenə sizin istəyinizi nəzərə alıb, hepatitlər haqqında, xüsusən də onların müalicəsi haqqında danışmaq istəyirəm. Bu mövzuya biz tez-tez qayıtsaq da həmişə tamaşaçılarımız daha çox maraqlanırlar və bu da yaxşıdır. Çünki bu cür xəstəliklər haqqında sizin nə qədər çox məlumatınız olsa, o qədər siz həm özünüzü, həm də doğmalarınızı, yaxınlarınızı qoruya bilərsiniz. Məlum olduğu kimi, hepatitlər qaraciyərin virus xəstəlikləri qrupuna aiddir və ümumi olaraq toksiki hepatitlərin bir budağıdır. Son illər bu haqda biz çox danışırıq. Xüsusən də hepatit A virusu belədir ki, bu infeksiyon formaya aiddir. Bu, yəni, çox açıq formada keçdiyi üçün, yəni simptomları çox açıq olduğu üçün tez özünü biruzə verir və xəstə də tez sağalır. Təəssüf ki, B və C hepatitləri biraz belə deyil. Onlar ola bilər ki, gizli formada keçsin və çox hallarda təsadüf nəticəsində aşkar olunur. Təəssüf ki, bu hepatitlərin növləri get-gedə artır. Belə ki, məsələn, artıq yeni bir hepatitlər əmələ gəlib, biz bunlara deyirik yol yoldaşı.
virus yol yoldaşı, yəni ruslar Sputnik deyir buna. Belə ki, məsələn, hepatit B-nin ağırlaşması, daha çox uzun müddət müalicə olmayanda onda daha bir delta deyilir, hepatit D forması meydana gəlir. Hepatit C-nin ağırlaşmasında əmələ gəlir hepatit G. Bu düzdür, nisbətən hepatit C-yə nisbətən bu biraz yüngüldür, amma yenə də yəni biz vaxtında müraciət eləsək, vaxtında düzgün mütəxəssisə müraciət eləsək və düzgün müalicə olunsaq, bizim heç bir problemimiz qalmaz. Bu yaxınlarda Bakıda çox böyük bir konferans keçirildi. Haradasa 14 ölkənin, müxtəlif xarici ölkələrin çox dəyərli mütəxəssislərin iştirakı ilə yenə də oldu bu konferans və bu konferansda iştirak etmək mənə də qismət oldu və yenə də burada bir bölmə hepatologiya idi və hepatitlər haqqında danışıldı. Yenə də həmin bizim sizə dediklərimiz, yəni bizim həmişə danışdıqlarımız bir daha təsdiqləndi. Biz də, həkimlər də bizə lazım olan məlumatları götürdük və mən hepatit B haqqında bir qısa məlumat vermək istəyirəm ki, son vaxtlara qədər hətta çox təəssüf ki, bəzi həkimlər də hepatit B-nin müalicəsi yoxdur deyə belə bir, necə deyim, xoşa gəlməz bir yayılmışdı diaqnoz ki, yox, hepatit B-sə onun müalicəsi yoxdur. Mən sizə tam əminliklə deyirəm ki, hepatit B-nin müalicəsi var. Sadəcə olaraq burada biraz səbir lazımdır, biraz həkimlə, həkimin dediklərini yerinə yetirmək lazımdır və 3 il müddətində hepatit B-ni tamamilə insan orqanizmindən çıxarıb, uzaqlaşdırıb, tam əvvəlki formasına, yəni ilkin vəziyyətinə orqanizmi qaytarmaq mümkündür. Bu nədən asılıdır? Bu asılıdır birincisi xəstənin müraciət etdiyi zamandan, yəni hepatit virusunun qaraciyərin nə dərəcədə zədələnməsindən, bu bir. İkincisi asılıdır xəstənin həyat tərzindən. Yəni, xəstə əgər spirtli içkilər qəbul edirsə, narkotik maddələr qəbul edirsə, yeməyinə fikir vermirsə, yəni heç bir pəhriz gözləmirsə, təbii ki, belə xəstələrdə ağırlaşma daha çox olur. Üçüncüsü asılıdır sizin seçiminizdən. Yəni, çox təəssüf ki, son illər qeyri-mütəxəssislər də yəni bu hepatitlərin müalicəsi ilə məşğul olmağa başlayıblar. Bu da çox xoşa gəlməz haldır. Çünki hepatit B olsun, C olsun, bunların müalicəsi təkcə antivirus preparatlarının təyin edilməsi ilə getmir. Təbii ki, hər bir insan, xüsusən də həkimlər, tutaq ki, haradan ya internetdən mi, hansısa bir tutaq bir konferansda iştirak eləyə bilər, hansısa bir məlumatı əldə eləyə bilərlər. Amma burada o qədər incəliklər var ki, və biz xəstəliyi yox, xəstəni müalicə etmək nöqteyi nəzərindən yanaşır xəstələrə. Bu çox ciddi bir diaqnozdur. Bu xəstələri həm C, həm B virusu olan xəstələri həddindən artıq diqqətlə müayinə edib və axıra qədər müalicəni çatdırmaq lazımdır. Ola bilər bizim tamaşaçılarımızın bilavasitə sualı olar. Mən sizə studiyamızın nömrəsini deyirəm. Şəhər nömrələrindən 510-38-06 nömrəsinə zəng edib mənimlə bilavasitə əlaqə yarada bilərsiniz. Əgər indi imkan olmasa, siz monitorda gördüyünüz telefon nömrələrinə zəng eləyib mənimlə nə sualınız var müraciət eləyə bilərsiniz. Hepatitlərin müalicəsi haqqında nə danışaq? Hepatit ya C olsun, ya B virusu olsun. Çox şükür ki, bugün bizim səhiyyəmizdə hər iki virusun tam ləğv edilməsi üçün preparatlar təyin olunub. Keçmiş dövrlərdə, yəni haradasa bir 10 il bundan əvvəl təyin olunan yəni antivirus preparatlarının çox mənfi təsirləri var idi. Bu bir növ onkoloji xəstələrinin kimyoterapiyası kimi gedirdi və ona görə də xəstələrdə təkcə virusun məhv edilməsi deyil, digər orqanlarında sıradan çıxmasını biz görürdük. Və təəssüf ki, hətta uzun müddətli aparılan həmin o inyeksiyanın aparılan antivirus müalicəsindən sonra yenə də xəstələrdə virusun əmələ gəlməsini biz müşahidə edirdik. Lakin bu son zamanlar bizim bugün istifadə etdiyimiz antivirus preparatları biz artıq, məsələn, xəstələr var ki, artıq 4 ildir müalicə olunub, 5-ci ildir ki, hər 6 aydan bir mütəmadi olaraq yoxlanılır və bütün deməli analizlər hamısı neqativ göstərir. Bu yenə bizim və səhiyyəmizin uğurudur. Hepatit xəstələrinin müalicəsi tam aparılmalıdır.
Burada söhbət təkcə hansısa bir virus əleyhinə preparatı təyin edib və xəstəni arxayınlaşdırmaq ki, sizin daha virusunuz olmayacaq, bu düzgün deyil. Əvvəla, bu xəstəlik zamanı, ola bilər xəstənin digər yanaşı gedən xəstəlikləri də olsun. Adətən çox hallarda belə xəstələrdə endokrin sistemində müəyyən pozulma, xüsusilə qalxana bənzər vəzinin funksiyasında müəyyən dəyişikliklər olur. Xüsusən də bu preparatları təyin eləyəndə bu dəyişikliklər daha qabarıq görünür. Ona görə də xəstə ilkin müraciət eləyəndə bütün digər qaraciyər və ümumi immun sistemə cavabdeh olan bütün müayinələri apararkən biz mütləq qalxana bənzər vəzini də nəzərdən qaçırmamalıyıq. Bundan başqa belə xəstələrdə qaraciyərdə deməli biz bilirik ki, qan yaranma sis orqanlarının ən böyüyü və əhəmiyyətlisinin biri qaraciyərdir və burada qan yaranma prosesində iştirak edən qanın laxtalanma sisteminə bir avasitə cavab verən trombositlərin əmələ gəlməsi prosesi baş verir. Əgər xəstələrdə müəyyən göstəricilər, müəyyən dəyərlər normada deyilsə, biz antivirus müalicəsini başlaya bilmərik. Ona görə də xəstələr həkimə müraciət edərkən ilk növbədə müayinə olunmalıdır. Və xəstələrin belə bir, yəni çoxunun məlumatı var ki, bəli, antivirus müalicəsi var, bəs həkim mən gəlmişəm, məni müalicə eləyin. Bu, o demək deyil ki, əgər xəstə gəlibsə və bunda virus varsa, biz o dəqiqə başlamalıyıq antivirus müalicəsini. Biz birinci bütün dəyərləri dəyərləndirməliyik, bütün müayinələrin nəticəsi dəyərləndirilməlidir. Xəstənin ümumi qanından tutmuş biokimyəvi analizləri, hətta vitaminlər, hətta hormonal, endokrin sistemdə olan bəzi müəyyən müayinələr aparıldıqdan sonra biz antivirus preparatını təyin etmək olarmı, olmazmı sualını qoyuruq. Əgər xəstədə hansısa bir problem varsa və yaxud tutaq ki, müəyyən gecikmiş stadiyalarda xəstələrdə trombositlərin miqdarının azalması ilə, yəni qan yaranma orqanlarında olan problemlərlə əlaqədar olaraq ola bilər ki, xəstədə qan axmaya meyilli olsun. Əgər xəstənin bu problemi varsa, biz heç vaxt ona o problemi aradan qaldırmamış antivirus müalicəsi təyin edə bilməliyik. Xəstənin qanında ümumi zülalın, albuminin və digər-digər bir çox dəyərlərin, vitamin D-nin hətta miqdarında azdırsa, biz mütləq bu normativləri yerinə qoyub, sonra antivirus müalicəsi aparmalıyıq. Bizim studiyamıza telefon zəngi var. Alo, eşidirəm sizi. Alo. Bəli. Salam. Əleyküm salam. Aha. Mən 5-6 il bundan qabaq əməliyyat olmacaqdım. Orada çıxdı ki, məndə hepatit C var. Sonra mən analiz verdim, Türkiyəyə göndərdilər. Dedilər ki, pasif bir mikrobu. Yəni siz daşıyıcısınız. Aha. Aydındır, aydındır. Ancaq indi mən təzə həkimə getmişəm. Yenə də bütün qaraciyər göstəriciləri yaxşı çıxıb. Normallı, amma əvvəl o nədirsə 3 çıxmışdı o. Normal 1-ə kimindir dedi. İndi 4 çıxıb. 4 tam da 100%. Mənə bir həkim var, o dedi ki, hepatit C-nin pasivi yoxdur, get müalicə ol. Xanım, indi mən bilmirəm, sizdə yəqin ki, polimerizasiya reaksiyası, zəncirvari reaksiyası aparılıb, yəni PCR deyirik. Getdi, bütün qaraciyər göstəriciləri yaxşı çıxdı. Ola bilər ki, sizdə, indi mən bilmirəm, siz yəqin ki, PCR-də yoxlamısınız. Bilirsiniz, biz xəstələri tam arxayınlaşdırmamalıyıq. Mən sizi başa düşdüm. Əgər sizin imkanınız varsa, siz Bakıda yaşayırsınız, yaxarda, siz bütün o əlvizdə olan müayinələri götürüb gəlsəz, mən sizə dəqiq, yəni o müayinələrə baxıb sizə cavab verirəm. Bəzən xəstələr özü hətta baxırlar müayinələrin cavabına, görürlər ki, tutaq ki, norma daxilindədir. Lakin normanın aşağı sərhəddi var, yuxarı sərhəddi var. Yaş var, cins var, həyat tərzi var. Yəni, bunun hamısını nəzərə alanda bəzən bizim norma hesab etdiyimiz şey heç də norma olmur. Hətta qaraciyərin ölçülərində bəzən görürsünüz, çox təəssüf ki, həkimlərimiz də bəzən səhv eləyə bilir. Məsələn, deyirlər ki, ya qaraciyər norma daxilindədir. Bu sözü mən çox xahiş edirəm bizim ultrasəs müayinəsi aparan həkimlərdən. O sözü yazmayın. Norma daxilində sözün yazmayın. Siz gördüyünüzü yazın. Hansı ölçünü görürsünüzsə onu yazın. Onun norma daxilində. Çünki burada bax, xəstənin bədən quruluşu, yaşı, xəstənin hansı cinsdə olması, xəstəliyin hansı dövrdə olmasından qaraciyərin ölçülərinin çox böyük əhəmiyyəti var. Biz elə gözü yumlu deyirik ki, tutaq ki, orada hansısa bir normativ göstərilibsə, məsələn, tutaq ki, 150-dir, biri 155 yazır, biri 190 yazır. Bu belə deyil.
uca boylu, məsələn, tutaq ki, boyu 1.80 olan adamdan boyu 1.50 olan adamın qaraciyərinin ölçüsünün ikisinə də biz norma deyə, norması müxtəlifdir. Ola bilər ki, uca boylu, biraz iri bədənli, yəni hipersistenik quruluşda malik olan insanlarda ola bilər qaraciyər normada elə, yəni öz bədəninə uyğun olaraq böyük olsun. Ona görə də bu norma sözünü yazanda siz xəstəni də çaşdırırsınız, həkimi də çaşdırırsınız. Yaxşı olar ki, siz gördüyünüzü yazın və xəstə əvvəl-axır gedib müalicə həkiminin yanına çıxır və müalicə həkimi artıq onun norma olub-olmadığını, xəstənin digər şikayətlərini, subyektiv, digər obyektiv, laborator müayinələrinə baxandan sonra xəstəyə demək olar ki, sizdə hansı normada, hansı norma deyil. Ona görə də çox xahiş edirəm, bax siz xanım, müayinələrinizi götürün, gəlin, mən sizə nə lazımdır, məsləhət verərəm. Bizim studiyamıza zəng var, alo. Alo, salam, mələkin. Ələk, salam. Mən sizi öncə salamıram efirdən. Biz mənim yoldaşım 2013-cü ildən hepatit virusu daşıyıcısıdır. Bu yaxınlarda apardı müayinə rəddidi, bunda 0-0-dır. Bunu tezdən yoxlatdıra bilərik mi? Bəli, əlbəttə ki, mütləq. Bilirsiniz, daşıyıcı olanda, yəni biz deyirik ki, PCR-də, mən zənginizə görə minnətdarlıq bildirirəm, PCR-də əgər çıxmayıbsa, amma xəstədə biz ifa üsulu ilə və ya digər kart testlə yoxlayanda varsa, bu demək deyil ki, bu adam hepatit xəstəsidir. Bəzən xəstənin ümumi immun sistemində zəiflik olur və orqanizmdə anticisimlər əmələ gəlir. Belə xəstələrdə ola bilər ki, biz kart testdə və yaxud digər ifa ilə müayinə eləyəndə biz xəstələrdə ola bilər onun müsbət olduğunu görərik. Amma bu hamıda olmur axı. Əgər bu xanımda çıxıbsa, deməli bu xanım artıq risk qrupuna daxildir. Ona görə siz, ola bilər bu başqa bir problemdən, adi bir möhkəm soyuqlamadan, möhkəm, digər indi insandır, başqa xəstəliklər nəticəsində bədənin immun sistemi zəifləyəndə həmin bugün daşıyıcı olan bu xəstə sabah artıq xəstə ola bilər. Ona görə də siz arxayınlaşmayın ki, daşıyıcıdır və gedib, necə deyərlər, yastığı qulağınızın altına qoymayın. Siz ən azı 6 aydan və yaxud ildə bir dəfə müayinə olunmalısınız. Çünki bu virusdur, bu artıq bədəndə var. Sadəcə olaraq passiv formadadır. Amma biz onun nə vaxt aktivləşəcəyini heç vaxtı bilə bilmirik ki, birdən hər orqanizmin özünün individual xüsusiyyətləri var. Ona görə siz yaxşı olar ki, siz xanımınızı gətirəsiniz. Əlinizdə olan nə müayinələr, analizlər, tutaq ki, ultrasəs müayinəsi, tutaq ki, elastometriya, nə varsa gətirin və biz baxıb müəyyən nəticəyə gələk. Mən həmişə xəstələrə deyirəm, əgər sizdə hansı bir əlinizdə sənəd varsa, siz onu gətirin. Ola bilər o yeni bir, bəzi həkimlər bəzən deyirlər ki, yox, gətir, mütləq bizdə yoxlatdır. Əgər yeni yoxlanıbsa, məsələn, bugün mənə qani eləyirsə, biz təzədən heç vaxt o xəstələri müayinə eləyib əlavə xərç çəkməyinə ehtiyac duymuruq. Həm də xəstənin ümumi vəziyyətindən artıq həkim xəstəni görəndə müəyyən qədər artıq o bilir ki, bu xəstədə hansı problemlər var. Ona görə əsas mənim müraciətim odur ki, qorxmaq lazım deyil. Siz qorxmayın və belə bir vahiməli bir formada ki, o məndə hepatit var, artıq dünya qutardı, yox. Sizi tam müalicədə etmək olar, müayinədə eləyəcək və tamamilə əvvəlki vəziyyətimizə sizə qaytaracaq. Sadəcə olaraq, söhbət tək məndən getmir. Heç bir həkimə gedəndə tələsirməyin həkimi ki, mən tez müalicə olmaq istəyirəm, tez eləyin. Hər şeyin vaxtı var. Hər bir, o deyir, xəstə tələsir, armud vaxtında yetişir. Belə bir atalar sözü var. Ona görə də siz həkimə gələrkən bilin ki, siz bu problemdən qutarmaq üçün gəlirsiniz. Siz sadəcə olaraq o problemi öz bədəninizdə yaşadaraq, bax, bayaq dediyim digər formalarına gətirirsiniz və çox təəssüf ki, müalicə olunmayan hepatitlərin sonucu çox, bilirsiniz, can sıxıcı olur, çox, necə deyərlər, xoşa gəlməz olur. Çünki mən bunu deyəndə biraz xəstələrdə qorxu yaranır, amma biz qorxmasaq, biz həkimə getmirik. B və C virusunun hansı orqanizmdə müalicə olunmadan qalsa, o qaraciyəri içərdən elə bir vəziyyətə salır ki, artıq gəlib ya sirroz, ya da bəd xəstəlik işə çevrilə bilər. Bundan başqa bəzi xəstələrdə ağırlaşmalar qanaxmalarla ola bilər. Yəni, bu virus, mən bayaq sizə dediyim kimi, trombositlərin miqdarına təsir eləyərək, onların sayını azaldaraq, qanın laxtalanma sistemində
o qədər problemlər yaranır ki, belə xəstələrdə mədənin tutaq ki, qida borusunda venalarında genişlənmə olur. Və xırda bir şeydən əgər qanaxma olsa və orada xırda bir problem yaransa, artıq daxili qanaxmadan biz sadəcə olaraq xəstəmizi itirə də bilərik. Ona görə də həkimdən qaçmaq lazım deyil. Bu xəstəliyin müalicəsi çox düzgün və normal vaxtında aparılarsa, mən sizi inandırıram ki, onun sizin bədəninizdə heç bir izi qalmayacaq. Digər bir xəstəliklər kimi, məsələn, biz başqa bir xəstəliklərdə xəstəni müalicə tutaq, mədə yarasıdır və yaxud da pankreatitdir və yaxud da yüksək təzyiqdir, ürək xəstəliyidir, işemiyadır. Bunun hamısını biz müalicə eləyəndə həmişə xəstəyə deyirik ki, siz profilaksik olaraq həkimə müraciət eləməlisiniz, həkimin nəzarətində olmalısınız, müəyyən dərmanları qəbul edib pəhrizə riayət eləməlisiniz. Bizim studiyamıza zəng var. Alo. Alo. Bəli. Salam, doktor. Salam. Doktor, məndə bir 3-4 il olar, GPS D var. Neçə dəfə də müayinədən keçirəm, deyirlər sən onu daşıyıcısınız. Hə, laf yaxşı. Doktor, indi ona yəni müalicə olar. Bilirsiniz, xanım, çox sağ olun zənginizə görə. Bax, bu bayaq dediyimiz söhbətdir. Siz daşıyıcı ola bilərsiniz. Bəzən, məsələn, mənim öz praktikamda xəstələr olub ki, daşıyıcıdır, amma qaraciyərində problemlər var. Bu vacib deyil ki, sizdə qaraciyərində hepatitin yaratdığı problem olsun. Başqa bir, məsələn, öt daşı ola bilər xəstədə, öt daşı nəticəsində xəstənin qaraciyərində problemlər ola bilər. Piylənmə ola bilər, digər xəstəliklər nəticəsində, məsələn, başqa orqanlara bir növ reaktiv formada qaraciyərdə dəyişikliklər baş verə bilər. Siz burada vacib deyil mütləq hepatit virusu. Sizin əgər qaraciyərinizdə az da olsa dəyişikliyi varsa, biz onu mütləq müalicə etməliyik. Nəyə görə? Əgər sizin qaraciyəriniz xəstələnsə, başqa bir səbəbdən funksiyaların azalsa, onda biz bir növ hepatit virusuna yol açmış oluruq. Ona görə də müalicə deyəndə söhbət təkcə antivirus müalicədən getmir, virus əleyhinə müalicədən getmir. Söhbət sizin özünüzün müalicəsindən gedir. Xəstənin özünün, orqanizmin müalicəsindən gedir. Yəni, bizim məqsədimiz, hətta daşıyıcı da olsa, biz virusa toxunmuruq, antivirus preparatı vermirik. Amma xəstənin digər problemlərini biz həll eləməliyik ki, sabah həmin virusun yəni dirilib orqanizmdə yayılmasına şərait yaranmasın. Ona görə də daşıyıcı olanda siz arxayınlaşmayın. Sizin udduğunuz olur ki, siz antivirus müalicəsi almırsınız, sizin bədəninizdə virusun miqdarı bir o qədər də olmur, amma siz həmişə nəzarətdə olmalısınız. İldə bir dəfə də olsa, əgər heç bir şikayətiniz yoxdursa, heç bir, məsələn, qaraciyərdə sınaqlarında sizdə problem yoxdursa, yəni özünüzü normal hiss edirsinizsə, siz ildə bir dəfə həkiminizə müraciət eləyib müayinədən keçməlisiniz və yaxşı olar ki, siz daim bir həkimdə, bir mütəxəssisdən müayinə olunasınız. Çünki bilirsiniz, biri bir söz deyir, biri bir söz deyir, hər an öz fikri var, hərə bir cür yanaşır. Ona görə də bəzən xəstələr də çaşır, həkimlər də öcə çaşqın vəziyyətdə. Yəni, hepatit C-nin müalicəsində və yaxud B-nin müalicəsində qeyri-adi heç nə yoxdur. Əgər bunu dərindən bilən və orqanizmi, orqanları yaxşı bilən, orqanların funksiyasını normal vəziyyətdə gətirib çıxarmağa bacaran hər bir infeksiyonist, hər bir hepatoloq sizi müalicə edə bilər. Amma mənim yenə də sizdən xahişim odur ki, mütəxəssisə müraciət edin. Qeyri mütəxəssislər ola bilər sizin müəyyən qədər yaxşılaşma olsun, hətta virusu yox eləsin. Amma sonrakı problemləri artıq onlar həll eləyə bilməyəcəklər. Ona görə siz mütəxəssisə müraciət edəndə sizin antivirus müalicəniz çox səliqəli qaydada gedir. Adicə tutaq ki, antibiotik başqa bir xəstəlik üçün qəbul edəndə görürsünüz ki, biz onun yanında digər göbələk əleyhinə tutaq ki, fermentlər veririk ki, dizbakterioz əmələ gəlməsin, orqanizmin digər problemləri pozulmasın. Amma bunlar nəzərə alınanda, antivirus müalicəsini verəndə biz dəqiq bilməliyik ki, orqanizmdə qaraciyərin, qan sisteminin və digər endokrin sistemin vəziyyəti necədir. Əgər biz bunu biliriksə və buna qarşı da biz tədbirlərimizi görürüksə, çox böyük uğurla bizim xəstələrimiz müalicə olunur və bu gündə onlarla yüzlərlə elə xəstələr var ki, məsələn, bizim klinikamızda müalicə olunub, hətta ölkə xaricində yaşayırlar, hətta xaricdən bizlə əlaqə saxlayırlar, orada müayinələrini eləyirlər, göndərirlər və çox böyük uğurla biz onların müalicəsini başa çatdırırıq. Yəni, siz Biomed Spektr klinikasına çox rahat müalicəyə gələ bilərsiniz. Bizim klinika təkcə yalnız sizə hansısa preparatı təyin etməklə kifayətlənmir. Bizim klinikada qeyri-ənənəvi
müalicə üsulları da var. Biz plazma ferezdir, azonoterapiyadır, hidrokolonoterapiyadır, zəli müalicəsidir, otlarla müalicədir. Yəni, sizə lazım olan nə varsa, biz onun hamısından istifadə edirik. Ona görə də həkimə müraciət edərkən həmişə çalışın ki, özünüzü inandığınız və bildiyiniz bir mütəxəssisə, necə deyərlər, öz orqanizminizi inanın, ona etibar edin. Mən bütün xəstələrimizə şəfa diləyirəm. Heç vaxtı həkimin yanına xəstələnib gəlməyəsiniz. Mənim arzum budur ki, siz həkimə ancaq profilaktik məqsədlə sadəcə olaraq yoxlanmaq üçün müraciət eləyəsiniz. Amma bir probleminiz də olsa, Biomed Spektr klinikasının həkimləri həmişə sizə kömək eləməyə hazırdırlar. Sağ olun, gələn görüşlərə dək.